Füzuli rayonu Horadiz qəsəbəsində Dövlət Təhlükəsizlik Xidmətinin Beynəlxalq Antiterror Təlim Mərkəzinin təşkilatçılığı ilə xüsusi xidmət orqanlarının ölkəmizdə həyata keçirdiyi pozuculuq fəaliyyəti və terrorçuluqla mübarizədə gənc nəslin maarifləndirilməsi mövzularında konfrans keçirilib. Hedərlev mərkəzində təşkil olunan tədbirdə rayon ictimaiyyətinin nümayəndələri, gənclər, elm, təhsil və mədəniyyət müəssisələrinin təmsilçiləri iştirak ediblər. Tədbir iştirakçıları əvvəlcə ümumi lider Hedərlevin abidəsi önünə gül dəstələri düzüb dahi rəhbərin xatirəsinin dərin ehtiramlarını bildiriblər. Konfransın əvvəlində Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçən qəhrəman vətən övladlarının xatirəsi ehtiramla yad olunub. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Rəşad Camalov tədbiri açaraq konfransın məqsədi və mərkəzin əsas fəaliyyət istiqamətlərini barəsində məlumat verib. Bildirilib ki, terrorçuluq dövlətlər üçün əsas təhlükələrdən biridir. Konfransın əsas məqsədi terrorçuluğa qarşı mübarizədə ictimaiyyətin rolunun əhəmiyyətindən danışmaq və gənc nəslin azərbaycançılıq ideologiyası ruhunda tərbiyə olunması da odur ki, mütəmadi olaraq respublikamızın müxtəlif regionlarında belə tədbirlər keçirilir. Məlumat verilib ki, əsas məqsəd terrorçuluq və onun müxtəlif təzahür formalarına qarşı mübarizə, eləcə də təhlükəsizliyimizin digər aspektlərinə dair kurslar, seminarlar, konfranslar və təlimlər təşkil etməklə bu sahədə fəaliyyət göstərən şəxslərin peşəkarlıq səviyyəsinin artırılması və ictimaiyyətin maarifləndirilməsidir. Məruzəçi slaydlardan istifadə etməklə xarici xüsusi xidmət orqanlarının ölkəmizə qarşı pozuculuq fəaliyyəti, həmçinin onlara qarşı mübarizədə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həyata keçirilən tədbirlər barədə ətraflı bəhs edib. Konfransda terrorizmə və radikalizmə qarşı mübarizə sahəsində Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həyata keçirilən tədbirlər xarici xüsusi xidmət orqanlarının informasiya toplama üsulları, onların kütləvi informasiya vasitələri, sosial şəbəkələr vasitəsilə kəşfiyyat fəaliyyəti, dezinformasiya anlayışı barədə tədbir iştirakçılarına geniş məlumat verilib, cəbhə bölgəsində yaşayan sakinlərin informasiya təhlükəsizliyinə daha ciddi əməl etmələri üçün maarifləndirmə işinin vacibliyi vurğulanıb. Vətəndaşların mobil telefon danışıqlarında və sosial şəbəkələrdə istifadə zamanı diqqətli olmalarının hərbi xarakterli məlumatların müzakirə edilməsinin yol verilməzliyinin milli maraqlara zidd fəaliyyətlə bağlı şübhəli hallarda müvafiq qurumlara müraciət olunmasının vacibliyi diqqətə çatdırılıb. Tədbirdə xarici xüsusi xidmət orqanlarının ölkəmizə qarşı kəşfiyyat pozuculuq, terror təxribat fəaliyyətindən bəhs edən Heç vaxt gec deyil adlı sənədli film nümayiş olunub. Sonda Füzuli rayon icra hakimiyyətinin başçısı Ala Aliyev əhalinin xüsusilə gənclərin maarifləndirilməsi baxımından belə tədbirlərin əhəmiyyətini yüksək qiymətləndirib konfransın təşkilatçılarına minnətdarlığını bildirib.